Onu çok sevirsen oysa seni saymır. Derdinden ölürsen onun heç vecine de değil. Bəziləri ömür boyu bundan əziyyət çəkirlər. Bütün ömürlərində, həyatlarında, qohumlarla, dostlarla, işdə, həmişə onları sevməyənlərə doğru addım atırlar. Ümumiyyətlə, bunları saymayan insanlar bunlar üçün daha cazibəli görünür. İnsanın heç bir davranışı səbəbsiz deyil. İnsanın 90% davranışları şuuraltı vasitəsilə idarə olunur. Sadəcə 10%-nə özü qərar verir. Neynəsin, nəyi seçsin. Təbii ki, kimi sevəcəyinə də şuuraltı qərar verir. Hətta necə sevəcəyinə də. Uşaqlıqda valideynindən sevgini bu tərzdə alıb. Yəni, nə qədər çalışsa da, özünü sevdirmək istəsə də, valideyni tərəfindən tərk olunduğu üçün ya da mənfi davranıldığı üçün, onlar ona yetərincə diqqət göstərmədikləri üçün, həmişə onların arxasıca düşüb o sevgini yalvararaq aldığı üçün sanki yenə təkrarlanır, həmin davranışları indi də gənclik yaşlarında təkrarlamağa başlayır. Fərqində olmadan bu şuuraltının seçimidir. Bunun tam olaraq kökünü tapmasa həmin adam həmişə ömür boyu bunu təkrarlaya bilər. Bəzən xəbəri olmur, amma özündə olmayanı qarşı tərəfdə axtardığı üçün belə olur. Məsələn, əgər özü özünə inamı olmayan bir şəxsdirsə, özünü sevməyən birisidirsə, qarşı tərəfdə o özgüvənliyin çoxluğu, hətta bəzən o adamın narsistcəsinə davranışı və heç kimi saymamağı ona o qədər cazibəli gəlir ki, fərqində olmadan o adamın özünü deyil, onun xarakterini sevməyə başlayır. Özündə görmək istədiyini, amma bacara bilmədiyini və həmin o mənfi cəhətini qarşı tərəfdə güclü şəkildə gördüyü üçün o xarakterə aşiq olur, sevir və ondan əl çəkə bilmir.